Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn ildən Azərbaycanda tələbələrin təqaüdləri orta hesabla 20% artırılacaq. Big Az Oxu 24, istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Milli Məclisin Gənclər və İdman, Əmək və Sosial Siyasət, Aqrar Siyasət, Regional Məsələlər və Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitələrinin noyabrın 4-də keçirilən birgə iclaslarında səsləndirilən təkliflərə cavabında deyib. O, müharibə veteranlarına verilən müavinətlərin indeksləşdirilməsi və ya artırılması məsələsinə də toxunub. Bu məsələ daimi olaraq Azərbaycan hökumətinin qarşısında duran prioritet məsələlərdən biridir. Müharibə əlilləri, şəhid ailələri, müharibə iştirakçılarına dəstək məqsədi ilə 2019-cu ilədək məbləğ təxminən 40% artırıldı və indiki məbləğə bərabər oldu. Hazırda Azərbaycanda 170 mindən çox müharibə veteranı var. Onlar üçün çoxsaylı müxtəlif proqramlar etmişik və bunun da davamı gələcək.